Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Aziz ve değerli kardeşlerim, bugünkü cümə xütbəmizin mövzusu israf hakkında olacaktır. Uca Rabbimiz biz kullarını, bendelerini yarattı. Yarattığı bendelerine ölçülü yaşamağı öğretti. Allah Rabbimiz kainatta ne yarattısa onları insan için yarattı. İnsanı ise özüne hizmet etmek için, özünün görmek istediği kimi yaşaması için yarattı. Ve yaşadığı hayatta Allah'ı gazeplendirmek değil, ona asi olmak değil, gördüğü işlerle, ettiği emellerle Allah'ın rızasına vesile olmağını istedi. Ömrümüzün bir mayası var, gayesi var, hedefi var. O hedef 60, 70, 80 yıllık ömrümüzde Allah'ı razı salmak. Yaşadığımız hayatla, gördüğümüz işlerle, ettiğimiz emellerle Allah'ın bizden razı olmasını elde etmektir. O hitaba ya dünyada yahut da ahirette mezher olmaktır ki ey kulum ben senden razıyam. Ey bendem ben senden razıyam. Necə ki Fəcr suresinin son ayelerinde buyurulur. Ey rahatlanmış nefs. Dön Rabbine tərəf, qayıt Rabbine tərəf. Gir cennetime, elə bir halda cennetime gir ki, mən səndən razıyam, sən də məndən razısan. Bu rizanı kazanmak için bazen bizim kiçik gördüğümüz, ehemmiyet vermediğimiz, önemsemediğimiz meseleler var ki, onlar Allah katında çok değerlidir. Böyle bir deyim var, fakirlerin ihtiyacı, zenginlerin israfı kadardır. Ne güzel sözdür. Fakirin Allah yanında ne kadar değeri var? Biz evvelki cuma hutbelerinde demiştik ki, Allah məhşerde buyurar, mən ac idim, ne için beni doyurmadın? Fakir Allah'ın yanında ne kadar değerlidir ki, onun aclığını Allah öz ihtiyacı olarak gösterir ki, mən ac idim, ne için beni doyurmadın? Şimdi buyurulur ki, fakirlerin ihtiyacı, zenginlerin israfı kadardır. Yani zengin insanlar öz yaşayışlarına baksa, hayatlarına baksa, geyimlerine baksa, yemeklerine baksa, vesairelerine baksa, görecek ki elə onun ettiği israflar cemiyette, etrafında, komşuluğunda olacak insanların israfı kadardır. Uca Rabbimiz Kur'an-ı Kerim'in bir ayetinde buyurur. Bismillahirrahmanirrahim. Ya bani Adem'e huzu zinetekum inde kulli mescidin ve kulu veşrabu ve la tusrifu innehu la yuhibbul musrifin. Ey Adem oğulları, ey Adem evlatları, her ibadet vakti namaza giderken, mescide giderken, Allah'ın huzuruna çıkarken güzel libaslarınızı giyinin. Temiz giyinin, səliqəli giyinin, yaxşı ətirlər vurun. Yeyin, için, lakin israf etmeyin. Ne için israf etmeyin? Çünkü Allah israf edenleri sevmez. Allah bir kulunu sevmezse ondan razı kalar mı? Tabii ki yok. Allah bir kulunu severse ondan razı kalar mı? Tabii ki he. Demek ki
Biz ömrümüzde, hayatımızda neye çalışırıq? Allah'ı razı salmağa. Allah'ı razı salmaq üçün Allah'ın xoşladığı, sevdiği işləri etmeye çalışacağıq. O işlər ki Allah'ı qəzəbləndirir, o işlər ki Allah'ın xoşuna gəlmir, o işlər ki Allah onları sevmir ve biz o işlerden uzak durmaya çalışacağız ki Rabbimiz buyurur: İnnehu la yuhibbul musrifin. Allah israf edenleri sevmez. Diğer bir ayette ise buyurur Uca Rabbimiz: وَالَّذ۪ينَ اِذَا اَنْفَقُوا لَمْ يُسْرِفُوا وَلَمْ يَقْتُرُوا وَكَانَ بَيْنَ ذَٰلِكَ قَوَامًا. Onlar mallarını xərclədikdə ne israfçılık ederler, ne de ki xəsislik ederler. Bu ikisinin arasında orta bir yol tutarlar. Bəzən baxırıq ki, Kur'an'ı okuyur ama təfsirdən xəbəri yoxdur. Və yaxud Allah Resulünün sünnetinden xəbəri yoxdur. Oxuduğu ayələri elə anlamaq istədiyi kimi anlamağa çalışır ki, Allah buyurur israf etme. Allah harada buyurur israf etme? O yerdeki senin israf ettiklerin nefsin üçündür. O yerdeki senin xərclədiklərin nefsin üçündür. O yerdeki senin infak ettiklerin, nəfəqə ettiklerin öz ihtiyaçlarından daha çoxu üçündür. Bu yerlerde Allah deyir israf etme. Ama sen Allah için yardım edersense Allah buyurur gece yardım et. Allah buyurur gündüz yardım et. Allah buyurur açık yardım et. Allah buyurur gizli yardım et. Yani yardım etmek formalarına girmeye çalışsak ki gece, gündüz, açık, gizli bu formalarına çalışmak istesek ki çalışak, göreceğiz ki hiç buna ne vaktimiz yetir ne de zamanımız yetir. Onun için de Rabbimiz buyurur Allah yolunda malını infak ele ama orta xətti tut. O kadar verme ki özün mühtaç hala düşəsən. Çünkü bu ayelerin nazil olma sebebi var. Bəzən Allah Resuluna belə Allah bu kimi ayələri şəxsinə nazil edirdi ki, əlində olanı verirdi. Bəzən gəlib qarşısındakı onun əynində bir köynəyi var, köynəyini belə istəyirdi ki, geyindiyi bir köynəyi var. Bu kimi yerlerde ne çoxuna get demir, ne azına get demir. Ama orta yolu tutarak Allah yolunda Rabbimiz infak etməyimizi istəyir. Diğer bir ayette Uca Rabbimiz buyurur: وَآتِ ذَا الْقُرْبَى حَقَّهُ وَالْمِسْكِينَ وَابْنَ السَّبِيلِ وَلَا تُبَذِّرْ تَبْذِيرًا. Qohum əqrabaya da, miskine de, yolcuya da hakkını ver. Rabbimiz bize kimlere vermek lazım olduğunu öne getirdi. Kime verirsen gözüyle, pis nəzəriyle, bəd nəzəriyle seni məhvetməməsi üçün hakkı var üzerinde, hakkını alması için, hakkını eda etmesi için Rabbimiz ilk birincilikte qohum əqrabanı getirdi. Qohum əqrabaya, miskinlere, yoksullara, fəqirlərə ve aynı zamanda ihtiyacı var, yolda kalıptı, o yolcuya da hakkını ver. Ama Uca Rabbimiz buyurur ki, elindekini lüzumsuz yere dağıdıp sepeleme. Haklarını ver. Sebepsiz yere, lüzumsuz yere, hara geldi, Rabbim deyir verim diye o cürde verme. Allah Resulü'nün yanına bir nefer gelmişti, Allah Resulü'nden pul isteyirdi. Allah Resulü ona buyurdu ki, evde neyim var? Dedi, ey Allah'ın Resulü, evde yere saldığım bir xalçam var. İndi o xalça həsirdən idi, ipdən idi, parçadan idi, nədənsə bilmirik. Dedi, onu çıxart bazara sat. O bazar da həmin gün etibariyle sahabelerin huzuruna gətirmək idi. Həmin sahabə gətirdi o xalçasını Allah Resulü'nün huzuruna. Allah Resulü buyurdu ki sahabelere, kim bunu alar? Onu 10 dirheme Allah Resulü sahabelere aldırdı. Buyurdu ki apar bundan 4 dirhemini borcun var, borcunu ver. 4 dirhemini ailene nefege ile, onlar için bir şeyler al. 2 dirhemine bir balta al.
O balta ile git odun kır. Odun sat. Ve sonra gel benim yanıma. Hemen sahabe de Allah Resulü'nün buyurduğu kimi etti. Elleri kabarlamış halde Allah Resulü'nün huzuruna geldi. Ve Allah Resulü o mübarek elden tuttu, öptü, gözünün üzerine vurdu ki Allah bu cür elleri sever. Buyurulur ki veren el alan elden daha hayırlıdır. Sen Allah yolunda infak edirsense, Allah yolunda verirsense sen alan elden daha hayırlısan, sen daha çok sevap alırsan. Ama veren el ne etmelidir? Veren el həmişə alan ələ təşəkkür etməlidir ki, nə yaxşı ki alan əl var ki, mən verən əl olaraq o üstünlüyü əldə edirəm. Mən o savabı əldə edirəm, mən o mükafatı əldə edirəm. Bunun üçün də atalarımız nə buyurur? Balıq verməyi, balıq yedirtməyi deyil, balıq tutmağı öyrədin. Biz hara gəldi, necə gəldi, hansı formada gəldi insanları örgənişli bir hala gətirsək, o zaman burada da müəyyən formada üslubu gözləmədən israfa girə bilərik. Amma məqsəd ki Allah yolunda verməkdir, o zaman biz üslubumuzu da doğru seçməliyik ki, bəzən adamın bir sürücülük qabiliyyəti varsa, ona verəcəyin məbləği bir maşın alassan, onun hardasa gedib işləməsinə, sürücülük etməsinə yol açarsan, o formada onu minnətdən, ehtiyacdan qurtararsan. Kənd yerində yaşayır, bir inək alarsan. Əkinçiliklə məşğuldur, hər hansısa bir ona texniki avadanlıq lazımdır, onu alıb verəsən. Və beləliklə də Allah mənə deyir, infak et, necə gəldi infak et deyil, infak etmədə də üsuluna uyğun onlara həm bir sənət öyrətmək, həm işlərini öyrətmək və eyni zamanda da Allahın rızasını kazanmaya çalışacağız. Uca Rabbimiz diğer bir ayette ise buyurur. İnnel mubezzirine kanu ihvane'ş-şeyatini ve kane'ş-şeytanu li rabbihi kafura. Bu ayet biraz çok ağır ayeti ama hemen okuduğum ayenin devamıydı. İsra suresi 26. ayet, bu ise 27. ayeti. Rabbimiz buyurur, hakikaten mal devletini bihude yere dağıdıp sepeleyenler şeytanların kardeşleridir. Şeytan ise Rabbine karşı nankördür. Rabbimiz buyurur ki, sana bir mal vermişəm, bir devlet vermişəm. Tabii ki, mal mülk sahibi olmak ağılla değil. Ne kadar ağıllı insanlar tanıyırıq ki, o kadar da maddi durumu yaxşı değil. Allah sana bir ruzi veripse, mal veripse, mülk veripse, demek ki bu Rabbimizin bir lütfüdür, bir ihsanıdır. Seni emanetler olarak seçip ki, sen veren el olarak hayırlı el olasan. Allah'ın yeryüzünde veren el olasan. Allah için ihsan eləyəsən. Yeryüzünde Allah'ın insanlara yardım etme vesilesi olasan. Ama biz elə bir hedefimiz Allah'a doğruydu. Gayemiz Allah'a doğruydu. Allah'ın rızasını kazanmalıydı. Sahip olduğu o mala, sahip olduğu o mülke ilişip kaldık malda. İlişip kaldık mülkte. Ve bazen onu özümüzünki bildik. Allah Resulü'nün anası Amine Hatun ne güzel buyurur. Ne çok mal sahibi, mülk sahibi var ki o mal, o mülk onun elinden çıkar, gider. Ne çok giyindiğiniz təzə libaslar var ki, bir gün köhnələr. Ne çok tikip bakıp zövq aldığınız evler var ki, bir gün uçar, dağılar. Bu anamız Amine Hatun'un sözleridir. Ve bizim de yaşadığımız ömrümüzde, yaşadığımız hayatta gördüğümüz hadiseler, gözümüzün karşısında olan insanlar, görürük ki dönen bir vara, devlete, servete, vazifeye sahipti, bugün yok. Sabah daha ehtiyatlı bir vəziyyətə düşə bilir. Onun için mən malın sahibiyəm deme. Yunus Emre ne güzel buyurur. Mal sahibi, mülk sahibi, hanı bunun ilk sahibi, mal da yalan, mülk de yalan, bari biraz sen oyalan. Neyine? Düşün, tefekkür ele. Bu sahip olduklarının Allah'ın yanında, Allah'ın katında hesabı vardır. Ama özününki bilerek,
Allah'ın rızasını kazanmak istikametinde değil, sədəqə-i cariyə istiqamətində değil, o malı, o varı, o dövləti istediğin kimi xərcləyərsənsə, sərf edərsənsə, Rəbbimiz nə buyurdu? Buyurdu ki, mallarını, mülklərini bihudə yerdə xərcləyənlər şeytanın qardaşlarıdır, dostlarıdır. Şeytan ise Rabbine karşı nankordur. Şeytanın da sıfatını burada bize hatırlattı ki Rabbimiz, bakın ha, şeytan nankordur. Eğer şeytanla dostluk, kardeşlik edersense, şeytan Rabbine karşı nankor oldu, sen de nankor olmuş olabilirsin. Aziz ve değerli kardeşlerim, biz adeten israf diyerken, gözümüzün karşısında yediğimiz yemekler, gıdalar, xərclədiyimiz pullar, bu kimi meseleler daha çok canlanır. Ama belki de bundan da daha çok mühim olanı, Allah Resulü'nün de hadislerine baktığımız zaman, Allah Resulü buyurur ki, insan iki şey için ziyana uğrayar. Bu iki şeyden biri sağlam cana sahibiydi. Onu layıklı şekilde, lazımlı formada istifade etmedi. Bir de boş vakti var idi, boş zamanı var idi. O boş zamanı değerlendirmedi. Bizim 24 saatimiz var. İndi özünüz görürsünüz ki, cümə günü deyirik, elə bil ki, dünən cüməyə gəlmişik. Açıq-aşkar hədis var. Hədis buyurur ki, axır zamanda bir il, bir ay kimi, ay bir həftə kimi, həftə gün kimi, gün bir saat kimi, saat da sanki belə deyək, çox sürətlə gəlib keçər. Ağacın yarpağının yuxarıdan aşağıya düşməsi kimi düşər, enər. Çox fitnəli, fəsadlı bir dövrdə yaşayırıq. Yaşadığımız dövrdə ağır imtihanlarla üz-üzəyik. 20 il, 30 il bundan qabaq insanların gözü bu qədər harama sataşmırdı. İnsanların həyat tərzi fərqli idi, ibadət forması fərqli idi. Amma indi kəndlərdə də, rayonlarda da artıq harama girmək, günah düşünmək çox sürətlidir. Yəni biz bundan xaric deyilik. Hər birimiz bu bəlanın, fitnənin içərisindəyik. Və belə olduğu halda bizim üçün zaman məfhumu nə qədər dəyərlidir? Zaman anlayışı nə qədər dəyərlidir? Bəlkə biz 60 il yaşayırıqsa, heç o 60 ildə əvvəlki 60 il deyil. O 60 ilin nə qədəri yuxuda keçir, nə qədəri yeməyə keçir, nə qədəri nəyə keçir? Bir dəfə belə bir söz işlətmişdik ki, həqiqi dost səni güldürə-güldürə cəhənnəmə aparan deyil, həqiqi dost səni ağlada-ağlada cənnətə aparan dostdur. Bizim vəzifə etibarilə üzerimizdə bir məsuliyyət, haqq var ki, dostlarımıza haqqı, həqiqəti öz nəfsimizə deyirmiş kimi bəzən deyək, səsləndirək ki, məhşərdə də onların əlləri bizim yaxamızda olmasın. Bir çox dostlarımız görürük, lüzumsuz, lazımsız şeylərlə məşğuldular. Biz indi boş vaxt deyirik. Zahiri boş vaxtımızda nə qədər israf edirik? Zahiri boş vaxtımızın içərisini dolu etsək belə düşüncəmizdə nə qədər israf edirik? Düşüncəmizin içərisini təfəkkürlə doldursaq belə qəlbimizdə nə qədər israfa yol veririk ki, Allahın ərşi olan qəlbi ki, Allah buyurur, mənim ərşim yerə və göylərə sığmaz. Mömin bir qulumun qəlbinə sığar, o qəlb bəzən o qədər israflı şeylərlə dolu olur. Düşüncə, təfəkkür, bir saat təfəkkür etmək bir ilin nafilə ibadətindən üstündür. O düşüncə, o təfəkkür o qədər şeytani vəsvəsələrlə dolu olur. Və belə olduğu halda zahirən boş vaxtımıza qaydırıq ki, insan məhşərdə bəzən qılmadığı 2 rəkat namaz üçün o qədər təəssüf hissi keçirər ki, o keçirdiyi təəssüf hissi cəhənnəm ateşindən ona daha ağır gələr. Nə üçün? Çünki 2 rəkat namazın ahirətdə ona nə qazandırdığını görər. 2 rəkat boş vaxtında namaz qılıb aldığı savab üçün o qədər sevinər ki, sanki cənnətə girməsə belə onun üçün bəhs edər. Namazın bir savabı, orucun bir savabı, zikrin bir savabı, Kur'an'ın bir savabı, savab meydanındayıq, bonus meydanındayıq, kampanyalar meydanındayıq ki,
bu dünya ahiretin əkin tarlasıdır. Ne yığdıq burada yığdıq, ne aparacaqsa buradan aparacaq. Ta artıq orada bir şey yoxdur. Belə olduğu təqdirdə görürük ki, dostlarımızdan bəziləri sual verirlər. Şəriətlə halaldır, halal deyil orasında işim yoxdur. Amma işin özü nədir? İşin özü sənin zamanını aparır. Açıq deyim də, bəzən domino oynamaq olar, olmaz. Yaxşı, tutaq ki, deyək, fətva aldın ki, olar. Nə qədər olar? 5 saat domino oynamaq olar. Bu 5 saat vaxtı sən hardan alırsan? 7 saat nerede oynamaq üçün vaxtı hardan alırsan? Telefonunda baxsan, adamın saçı başı ağarıbdır, iqra oynuyor. Yəni, həqiqətən sənin vaxtın var. O iqra oynamaq sənə əsəb xəstəliyindən başqa bir şey gətirmir. O sənə nə qazandırır? Bunun əksinə baxanda, Allah bizə savab vəd edir. Allah bizə cənnət vəd edir. Allah bizə mükafatlar vəd edir ki, bax, bir zahiri israf var, malımızın israfı. Bəzən elə malda israf etmək, insanın düşüncəsində yaratdığı israfdan başlayır. Malda israf etmək insanın qəlbindəki yaratdığı israf xəstəliyindən başlayır. Allah sevgisini ora hakim etsəydin, Allaha görə yaşayardın. Düşüncəni, təfəkkürünü Allahı zikr etməklə zinətləndirsəydin, Allaha görə yaşayardın. Zahirini ibadətlərlə doldurmuş olsaydın, Allaha görə yaşayardın. Ola bilsin, inanmıram hansısa dostumuza, qardaşımıza ya tanımadığımız bir məscid əhlinə, digər insanlara toxunsun. Amma demək məcburiyyətindəyik ki, Allah bizə bu ömrü, bu zamanı bir dəfə verib, Allah istədiyi kimi yaşamaq boynumuzun borcu və vəzifədir. Cümləniz mübarək olsun.